Türkiyə Süper Liqasında Qalatasaray və Fənərbağçə komandaları arasında mövsümün ilk İstanbul derbisi keçiriləcək. 110 ildir rəqabətdə olan iki komanda 390-cı dəfə üz-üzə gələcək. Əvvəlki qarşılaşmaların 146-sında Fənərbağçə, 123-ündə isə Qalatasaray qələbə qazanıb. Topların nisbətində də Fənərin üstünlüyü var. Tərəflər arasında son 10 rəsmi maçın 6-sında heç-heçə qeydə alınıb, 3-ündə bülbüllər, 1-ində sarı-qırmızılar qələbə qazanıb. Qonaq komanda yenə uduzmasa, əzəli rəqiblə səfər qarşılaşmalarındakı məğlubiyyətsiz seriyasını 5-ə çatdıracaq. Komandalar oyuna itkilərlə çıxacaq. Qalatasarayın baş məşqçisi Fatih Terim, köməkçiləri Ümid Davala və Hasan Şaş cəzalı olduqları üçün maçı texniki zonadan deyil, tribunadan izləməli olacaqlar. Futbolçulardan zədəli Emre Akbaba komandasına kömək edə bilməyəcək. 2 tur öncə Qasımpaşa ilə oyun zamanı çənəsi qırılan Yunus Belhandanın da oynamaq şansı çox deyil. Fənərbağçaya gəldikdə Harry Rodriguez zədə səbəbindən keçmiş komandasına qarşı forma geyinməyəcək. Hasan Ali Kaldırım, Mauricio Isla və Viktor Mozesin də görüşə tam hazır olmadıqları bildirilir. Qeyd edək ki, 5 turdan sonra Fənərbağça 10 xalla 2-ci, Qalatasaray 8 xalla 7-ci pillədə qərarlaşıb. Qarşılaşmanı FIFA referisi Cüneyt Şakır idarə edəcək. Türk Telekom Arenada təşkil olunacaq maç Bakı vaxtı ilə saat 21:00-da başlanacaq.